Zaqatala idmançısı Hacı Murat Putiyev Belarusiyada keçirilən qaydasız döyüş üzrə dünya çempionatında iştirak edib. Hacı Murat Putiyev yarışın bürünç medalını qazanıb. Bundan öncə o İtaliyada keçirilən Avropa çempionatında gümüş medal qazanmışdı. Qarşıda isə onu Serbiyada keçiriləcək dünya çempionatı gözləyir. 8 idmançımız getmişdi ora Azərbaycandan. Mən orada tutum 3-cü yer. Grappling idman növü. Belə bir adlanan bu idman növü. Sərbəst güreş kimi növdür. Burada bircə üstünlük verir boğucu fənlərə, qırıcı fənlərə çox üstünlük verir. Serbiyada dün Avropa çempionatı olacaqdı. Ora hazırlaşıram inşallah. Ondan sonra olacaqdı Serbiyada inşallah orada Serbiyaya Avropa çempionatına mənim lisenziyam var. Hal-hazırda mən onu almışam. Ondan sonra olacaqdı dünya çempionatı. O inşallah keçiriləcəkdir Bakıda. Mən istəyirəm yaxşı hazırlaşıb burada da bir Azərbaycan bayrağını qaldırım.